bu tarz videoların gelmesi için videonu beğenip kanala abone olup zıngırov işaretini açmağı unutmayın. Amerikalı gitaracı Prince Midnight özü için musiqi aleti düzeltmeye kararına gelip, ancak bunun için çok gayri-adi material seçip. Onun elinin altında ölmüş əmsinin skeleti ve simler olup, gənc de onları birleştirmeye kararına gelip. Gəncin ölənə kimi Yunanistanda yaşayan əmsi Filip öz skeletini elmə vəsiyyət edib. Bir neçə il skelet ölkə məktəblərinin birində uşaqlar üçün istifadə olub. Lakin bir müddət sonra Yunanistanda təhsil müəssisələrində əsl skeletlərin istifadəsi qadağan edilib. Bundan sonra Filipin sümükləri bir qutuya yığılaraq saxlanılıb. İllər keçdikdən sonra musiqiçinin ailəsi qəbristanlıqda yerin kirayəsini ödəyə bilməyib. Bundan sonra Prince Midnight qohumunun qalıqlarını abışa gətizdirmək və onunla nə edəcəyi barədə burada düşünmək qərarına gəlib. Lojistik məsələlər həll olunduqdan sonra isə gənc musiqiçinin ağlına belə qeyri-adi həll gəlib. Əmim Filip metal janrının böyük fanatı olub. Elə bununla da mənim musiqi kariyerime təsir olur. Onun qalıqları vətənə qayıtdıqdan sonra bilmirdim nə edim. Sonra onun sümüşlərindən ilk elektro gitarı düzeltmək qərarına gəldim ki, əmin bundan sonra da sevinc və fayda gətirsin, deyə ifaçı özünün Instagram hesabında bildirib. Mövzu haqqında fikirlərinizi yazmağı və müzakirə eləməyi unutmayın.